Hazırda gedən döyüşlər mən deməzdim ki, nəyəsə nail olurlar. Əks hücumlar o qədər də təsirli deyil, nəticəli deyil. Sadəcə Rusiya qoşunların irəlilənməsini müəyyən bir şəkildə gecikdirmək üçün bununla da zaman qazanıb hazırlanan müdafiə mövqeyləri tutmaq üçün atılan addımdır. Digər tərəfdən Rusiyanın hücumunu məhz belə üsulla, taktikayla müəyyən bir şəkildə gecikdirmək məqsədi daşıyır. Digər tərəfdən əlbəttə burada siyasi məsələdə də var. Çünki hər zaman da daimi geri çəkilən Ukraynaya getdikcə hansısa yardımı etmək üçün bunun prinsip cəhətdən nəticəsiz olduğunu görürlər. Və belə addımlarla da Ukrayna demək istəyir ki, biz elə döyüşə bilirik, sadəcə siz bizə silah-sursat verin, siz bizə kömək edin, biz də döyüşücüyük. Ancaq ki, nə qədər nə versələr də, nə olsa da artıq indiyə qədər verəndən çox verməyəcəklər. Və indiyə qədər verən yardım da göstərir ki, artıq Rusiyanın işgal etdiyi əraziləri Rusiyadan, yəni Ukrayna tərəfindən azad edilməsi şübhə altındadır, sual işarəsi altındadır. Ona görə sadəcə Rusiyanı durdurmaq üçün və yaxud hansısa addım atmaq üçün sizin süjetdə də getdi. Hər halda Qərb mənə elə gəlir ki, hansıdırsa masa arxasında oturub bu məsələlərin həllinə üstünlük verir. Və burada da səbəblər düz deyilib, yəni iqtisadi məsələlər var və Rusiyanın da, mən sizə deyim ki, müharibədə zəifləmir. Rusiya getdikcə hələ ki güclənir və güclənən Rusiyaya da bugün dünyada, belə deyək, ola bilsin münasibətlər müəyyən bir şəkildə dəyişsin. Ona görə Qərb də bu masa arxasında oturmasında maraqlıdır ki, bunu müəyyən bir şəkildə danışıqlar yolu ilə qələbə çalan olmayan kimi ortada, yəni elə bil ki, Rusiya qələbə çalmayıb, sadəcə danışıqlar yolu ilə bu məsələnin həlli masada həll olunmasına, seçim daha uyğun seçimdir bugün. Çünki gedən döyüşlər, Rusiyanın gündən günə artan hücum tempi onu göstərir ki, yəni Rusiya getdikcə işğalı genişləndirəcək. İşğalı nə qədər çox genişləndirsə, sabah Rusiyaya da danışıqlara getmək biraz o qədər də hasant olmayacaq. Ona görə də mən düşünürəm ki, indi bu saat danışıqlar və masa söhbəti belə deyək ki, artıq bu haqda danışılır. Ancaq sadəcə bilmirlər bunu elə bir bu məsələni elə həll etmək istəyirlər ki, Azərbaycanlılarda belə bir atalar sözü var. Nə şiş yansın, nə kebab.